Mən dərdli bir şairəm. Gözlərimdə var kədər. Gözəl olan ömrümü özüm elədim hədər. Ziyan oldu gəncliyim, ləkələndi mənliyim, itkin düşdü kimliyim, günah etdim nə qədər. Uydum dünya malına, oldum nəfsimə qurban, düşünmədim bircə an, hesab sorar yaradan. Girib mələk donuna, iblis çıxdı yoluma, şeytan qurdu hilələr, vurdu mənə zərbələr. Günahla qovrulmuşam, Rəbbimi unutmuşam, mən artıq puç olmuşam, mən yanılmışam məgər. Qarışıb yalanlara, bulaşdım haramlara, gəlmişəm hardan hara, mən nələr gördüm nələr. Bəndə desə də çox gec, ümid etmə gəl vazgeç, Allah dedi hər kəs heç, mənə sarı gəlməkən. Dedim mən çox tənhayam, yoxdur dünyada kimsəm, qeybdən bir səs gəldi. Məgər mən bəs etmirəm, utandım bu sözümdən, utandım öz özümdən, yaş süzüldü gözümdən, peşman oldum o qədər. Məndən üz döndərmədim, qapımdan göndərmədim, öz quluna rəhm etdim, qul azmış gönlü qədər. Sən yoxdan var edən, bağışlayan, əhv edən, yalnız qadir Allah'dır, öz quluna rəhm edən. Nə gözəlmiş səsləcəm, nə gözəlmiş güləcəm, artıq olmuşam agah, mənə almaq bəs edər. Heç kimə yol ehtiyat, odur hər dərdə əlat, əllərini ona at, siləyəcək